Salam öz məktəb tələbələri. Bu gün 6-cı sinif riyaziyyat dərsinə, dərsinin faizə aid məsələlər bölməsinə aid çalışmaların izahını verəcəyəm. Mövzunun girişində bu bir araşdırma verilib. Gəlin bu araşdırma ilə danışaq. Bu il məktəbə 30 kompüter verildi və bu keçən ildəkindən 2 dəfə çoxdur. Bu il verilən kompüterlərin sayı keçən ildəkilərə nisbətən neçə faiz artdı? Gördüyünüz kimi burada tənasüb qurulub. 15 kompüterə 100% olandırsa, 10 30 kompüterə yəni e, kompüterlərin sayı 2 dəfə artdığı üçün faiz göstəricisi də 2 dəfə artır, 200% olar. Və sualda da deyilir ki, neçə faiz artdı? Yəni aradakı fərqi istədiyinə görə amma yəni, faiz göstəriciləri çıxılır və deməliyik ki, burada 100% artım var. Burada görürsünüz, qeyd kimi yazılıb, hər hansı miqdarın 2 dəfə artması onun 100% artması deməkdir. Ədədin 50% artması onun 1.5 dəfə artması deməkdir. Baxın, bunu necə başa düşəyik? Deməli, sualım deyir isə ki, eee 1.5 dəfə ilə də artır. Bunu belə başa düşürsən. İlkin qiymət 100 100 faizə bərabər olunur. Və 1.5 dəfə artım deyilsə, biz bu dəyəri 1.5-ə vurmalıyıq. Bu faizi göstəririsən. Ondan nə يصير? 150%. Arada fərq nədir? Deməli, əvvəlki göstəricisi 100%, indi 150%. Arada fərq 50% olar. Yəni çıxıb deməli. Deməli 1.5 dəfə artım, neçə faiz artımdı? 50% faiz artım deməkdir. Və ya da azalmanı ifadə etsək, məsələn, deyək ki, kəmiyyətin ilkin qiymətini yenə 100% qəbul edək və şərtdə deyilir ki, kəmiyyətin qiyməti təsalum 80% artıb. Hansısa bir qiymət. Üzərinə 80 gələk. 180 alınır. İçin qiymət 100% yığılırdı. İndiki son halı 180%. Neçə dəfə artım var? Bunu tapmaqdan ötürü 180 100-ə bölünür. Və burada da nə alırıq? 1.8. Yəni 80% artım neçə dəfə artım deməkdir? 1.8 dəfə artım deməkdir. İndi vəs e, azalma də isə Mesələn deyək ki 100 faiz ilkin qiymət və şərtə görə hansısa kəmiyyətin qiyməti təxmin 90 faiz azalıb. Yəni bu 100-dən 90-ı nə qalar yerdə? 10% qalar. 10% qalar. Demək ki, təfəylə desək bu halda, bu halda 100-ü bölməliyik ona. 10 dağı burada azalma müşahidə olunur. Yəni 90% azalma neçə də azalmadı, 10 dəfə azalma demək. Yəni bunu bu bucur çevirməli. Sonra indi gəlin çalışmalar bölməninə keçək. Görək burada hansı bu mövzuyə aid çalışmalar var. Və burada Yəni birinci çalışmadır. Cəftə belə deyilir. Solda yerləşən sütunda olan hər bənddə sağ sütunda uyğun olanı təyin edin. Baxın. Həbərdəndə yazılıb. Xərclər 100% artdı. Dəyiyim kimi ilkin qiyməti 100% idi, üzərinə də 100% əlavə etdik. Nəcə oldu? 200%. Demə burada nə qədəf artım var? 200-ü 100-ə bölsək 2 dəfə artım var olmayan hansı olar. Belə xərclər 2 dəfə artdı da deyə bilərik. A bəndinə 4-cü təklif uyğundur. Xərclər 50% artdı. 50% artdı, 100 idi, üzərinə 50 gəldi. Oldu 150 furaş. Nəcis də farta 150-ni 100-ə bölsək də də 1.5. 1.5 dəfə artım müşahidə olunur. Eee deməli B bəndinə uyğun təklif 5-ci bənddir. Xərclər halda faiz azaldı. 50%, yəni 2-nin qiyməti 100% idi, 50% azaldı, yerdə 50% qaldı. Və görürük ki, bu zaman 2 dəfə azalmamış ayda. Azalma. 2 dəfə azalma. Ee, i̇ndi biz burada nə deməliyik? Xəstələr 2 dəfə azaldı da deyə bilər, yarı bayarı azaldı da deyə bilərik. Yəni C bəndinə uyğun bəndlər həm ikinci təklifdir, həm birinci təklif. Bax bu şaşıldıq biz bunları oynaşdırmalıyıq. Bu birinci misalımız idi. İkinci misalda ikinci misalda Deməli şərtə baxırıq. Ədədi 1.2 dəfə artırsaq neçə faiz artar? Neçə faiz artar? Yenə ilkin qiyməti 100% 1.2-yə vursaq əgər bunu, verir 120%. Faiz. Deməli faiz fərqi nə qədər oldu? 20%. Faiz. Yəni 20% artım deməkdir. 1.2 dəfə artım 20% artım deməkdir. Sonra bu A bende idi. Şu anda 5 defa artır səhv. Şu anda 5 defa artır səhv. Ədəd neçə faiz artar? Yenə bax kimi 100 idi. Şu anda 5'e vursaq neçə şey edər? 250 faiz. 250 faiz. E fərq arada nə qədərdi? çıxıb deməlik 150%. Yəni 2.5 15 dəfə artım 150% artım demək. 3-cü misal. Əgər malın qiyməti 40% ucuzlaşarsa, yəni bunu dəfə ilə deməlik. Deməli 40% uzlaşarsan, digər təbii e, yerdə nə qalar? 60%. Deməli, axırda sualda belə deyir. Malın indiki qiyməti əvvəlki qiymətinin neçə faizi olar? 60% olar, da deməli, çıxıb deməlisiz. B bəndində. Əgər 5% bahalaşarsa, ilkin qiyməti 100% idi, 50 də üstünə gəlsə 150%. % güzəllük faizi. Yəni artımdan sonrakı qiymət əvvəlki qiymətinin 125%-ni təşkil edir. 42% uzlaşarsa, çıxıb deyirik. Əgər 100 idi, 42 çıxsaq, yerdə nə qalar? 58%. İkinci bəndində 75% bahalaşarsa, 100 idi. Üzərinə gəlirik 75-i, olar 175%. Faiz. Bu şəkildə bu məsələlər yazılmalıdır. Ya burada da bizdən soruşmur, neçə dəfə azalıb və ya neçə dəfə artdı? Sadəcə son qiymətin, ilkin qiymətin nəçə qəraz olduğunu soruşur. 4-cü misal. Məlum qiyməti əvvəlcə 20% sonra əvvəlki qiymətin 12% qədər bahalaşdırdılar. Malın indiki qiyməti əvvəlki qiymətinin neçə faiz oldu? Gəlin bu məsələni ardıcılıqla yazaq. İlkin qiymət 100% idi. 20% sonra 12%. Hər iki halda bahalaşma olub. 100%-in üzərinə gəldim 100-ün 20%-in əlavədi nəçə? 120%. Faiz. Sonra isə 12% bahalaşdırdılar. Yəni sonrakı halda, sonrakı halda biz 120-nin üzərinə gəlməli 120-nin 12%. Baş qədəmirisə 100%-nin üzərinə gəldik. 100-ün 20%-nda, 100-ün 20%-i onsuz da 20 edir. Ona görə cavabımız nə oldu? 120 oldu. İkinci halda 120-nin üzərinə 120-nin 12%-in gələcəyi 120-nin də 12 faizi Deməli, 14.4 edər. 120-nin üstün 14.4 gəlsə, elə yer 134.4%. Bizdən nə soruşur? Malın indeksi qiyməti əvvəlki qiymətinin neçə faiz oldu? 134.4%. Yəni arada yekunda faiz fərqi nə qədər oldu? 34.4%. İndi bəzi uşaqlar bu məsələdə Belə bir dəfə şəfə yol verir. Gətirib həmin o 20%-dən 12%-i toplayıb deyirlər. Onda 32% edər. Halbuki burada görürük ki 34.4% lik artım var. Çünki ikinci dəfə bu faiz artımını hesablayanda ikinci qiymətə, yəni o 120-nin üzərinə 120-nin 12%-in gəlməlidik, 100-ün yox. Hesinə baxaq B bandında. Malın qiyməti əvvəl 18%, faiz, sonra əvvəlki qiymətin 32%-ə qədər ucuzlaşdırıldı. Malın indiki qiyməti əvvəlki qiymətinin neçə faizi oldu? Eee. Yenə eləcə qiyməti 100% götürürük. 18% ucuzlaşanda 100-dən 18-i çıxıram, 100-dən 18 faizə deyirəm, 18, 18 edər, burada qalar. 82%. Təzədən isə, təzədən isə. Sonra isə deyir, əvvəlki qiymət 32% qədər uzulardı. Yəni 82-dən də çıxacağam 82-nin 32%-i. Buna görə 832%-ni eləyir. 82-ni bura 32-yə. Cəmi bunu üstünə vuraq. 4 16 6 24 4 2, 6 2624 100-ə bölsə 26.24 26.24-ü indi 82-dən çıxmalıyıq. 82-dən 26.24-ü çıxsaq neçə qalar? Deməli, burada qaldı. 55 tam 55 tam %76. Faiz. Yəni yekunda məlum bu göstərici əvəskinin 55 tam %76-ya qədər olar. Bu 4-cü məsələni də bu şəkildə həll etməliyik. Sonra növbəti məsələ 5-ci məsələdə diaqram verilib. Bu diaqrama uyğun biz sualları həll etməliyik. Görək, ilk bənddə nə soruşur. Sual belədir: Qırmızı sütun göy sütundan neçədə çox uzundur? Faizə görə hesablayırıq. Qırmızı sütuna uyğun faiz göstəricisi 200-dür. Göy sütuna uyğun 100-dür. Yəni o 200 faizi götürürəm 100-ə. 2 də həzundur. Bir məndə. Sarı stunun uzunluğu göy stun uzunluğundan neçə faiz çoxdur? Sarı stuna indi bölgülərə uyğun deyirik də. Burda e, uyğun 200-dən 100-ün tən ortasına uyğun gəlir. Həlləsa bu 150% edir. Və solda belədir ki, sarı stunu uzunluğu göy stun uzunluğundan neçə faiz çoxdur? 100% budur, 100% budur çıxıb həqiqət deməli. Onun arasında qaydası belədir. 150-dan çıxırıq 100-ü hansından deyirsə, göy sütundan deyəndə həmin göy sütunun ayğun diaqramın hündürlüğünə bərdır. He hə, burda aydındır ki, bu yüzlər qalmaz. Yekunda nə qalar? 50%. 100% çoxdur deməli. Yaşıl sütunun uzunluğu göy sütun uzunluğundan neçe faiz və neçe dəfə qısalır? Yaşıl ayğun göstərir ki təxminən 50 faizə. Həmin o 50%. Göy sütundan, yəni 100-dən neçe faiz və neçe dəfə qısalır? Qoş fərqin desə digəri 50 faiz qısalır. Dəfə ilə desə digəri 2 dəfə qısalır. Yəni belə deməsən. Çevəndir. Bənövşəyi sütun, bənövşəyi sütun babudu. Da Həqiqətən 75-ə uyğundur. Yaşıl sütunda neçə dəfə uzun? Yaşıldan, yəni 75-dən neçədə və çoxdur? 75-i bölərir yəldir. Bu deyər 1 tam 1.5 dəfə. 1.5 dəfə. Və niçə faiz çoxdur? Hə, faiz fərqin deyəndə rolu. Bunu biz əvvəldə də demişik. İki kəmiyyətin bazada dəyişməsini tapanda AB-də də, də görürsüz, həmin qayda ilə yazmışıq. Burada o aradakı fərqi tapmalıyıq. Yəni 75-dən çıxmalıyıq 50-sini. Aradakı fərq 20-dir. İndi bu hansından deyirsə, məsələn, yaşıldan deyirsə, yaşılın uyğun faiz göstəriciyə böləcəm. Mən öşəydən deyirsə, məsəl 75-ə gedəcəm. Hə, cümləni oxuyuruq. Mən öşəy ustum. Yaşıl sütundan, a, yaşıl ustundan dediyinə görə yaşılə uyğun göstəriciyə bunu bölməliyik. Və faizə də çevirmək üçün 100-ə vururuq. Burada ixtisar gedir 2 olur. 75-dən 25 çıxanda 25 2-yə təbii ki 50 faiz edir. Yəni Və burada da uşaqlar səhv edirlər. Götürürlər birbaşa 75 dənənin 50-nə çıxıb deyirlər 25%. Faiz. Əslində gördüyünüz kimi burada 25 faizlik fərq yoxdur. Əksinə, bənövşəyi, yəni, yaşılın 50% və ya 1.5 dəfə böy olduğuna görə 1.5 dəfə böyük nə deməkdir? Bunu əvvəlki misallarda dedik. Məsələn İkinci qiymət 100% isə 1.5 dəfə böyündə 150% edir. Yəni orada arada artıq fər 50% götürülməlidir. D variantında qəhvə sütun qəhvə sütununa uyğun göstərici 25%. -sı. Sarı sütunun uzunluğundan neçə dəfə və neçə faiz qısalıb? Sarı da 150-dir. -də. Neçə dəfə qısaldısa 150-ni bölürəm 25-ə bəli də 6 dəfə. 6 dəfə qısadır. E, biz neçə faiz qısadır? Desə, onunsonu nədir? İndi burada cümləyə baxın. Hansından deyirsə ona bölürük. Məsələn, sarı sütun uzunluğundan dediyinə görə 150 ilə 25-in arasındakı fərq tapılır. 150-dən, yəni 125 çıxılır, bölünür 150-yə. Həcə də çərmək üçün 100-ə vurur. Burda bunlar əldə etsək farsaq. Nəxrəcdə 3, burda 2 qalır. 100 aldan 25-i çıxırıq. 125. 2-yə vuran da 250. 250-ni də 3 yerə bölsək 250-ni 3 yerə bölsək nə olar? 83 tam 3-də 1 faiz. Yəni 83/1 % bunlar Növbəti səhifədə bu məhlulların e, duzluq faizini tapılma qaydasını verir. Məsələn, axtarışda baxırıq. 19 litr suya deyir 1 kq duz qatıldı. Alınan məhlulun duzluq faizi nə qədərdir? Burada evəcə burada yazmalıyıq. Məsələn, duzun kütləsi duzun kütləsi nə qədərdir? 1 kq su kütləsi su kəssi olsun olsun yəni də şərtlər verilib 19 kq. İndi əs bu da litr nə yazılıb 1 litr su 1 kq gəlir onunsa. Və baş məhlulun kütləsi nə qədərdir məhlulun? Məhlulun kütləsi olar, bunları toplayıb deməli 20 kq. Burda yalnızda qalsın. Məhlul düzgün faizini deyir tapmaqdan ötürür. Duzun kütləsini məhlulun kütləsinə bölüb alınan ədədi faizə çevirmək lazımdır. Deməli, düsturumuz necə oldu? Duzun kütləsini bölürük məhlulun kütləsinə. Belə tip misallarda vururuq faiz göstərən ədədə, yəni 100-ə. Bunun üçün 1 kilonu bölürük 20-yə məhlulun kütləsinə faizə də çevirsək, burada nə qalar? 5 faiz. Yəni bu məhlul neçə faizli məhluldur? 5 faiz. Aha. İndi burada buna uyğun çalışmalar gəlir, nə deyir? Birinci sualımız belədir. Məhlulun duzluq faizini özü verir, 20%. Duzluq faiz. faizi 20% o deməkdir, yəni 100 kq məhlulun 20 kq-su duz. Verə də 100 qramın 20 qramı duzdur. Belədirmi? Nə deyir? 120 qram məhlubun neçə qram duz var? Həmin o duzun faizin özü verilib də artıq 20%. Bunun üçün nə edəcəyik? 1-ci sualda həmin o 120 qramı vururuq həmin o 20 faizə, bölürük 100-ə. Burada da yekunda 24 alınır nəticə. Deməli 120 qramın 24 qramı nəymiş? Duz imiş. Sora. 2-ci sualda. Qram, 380 qram məhlulun 68.4 qramı, 420 qram məhlulun isə 96.6 qramı duzdur. Hansı məhlulun duzluq faizi çoxdur? Vaxt düsturumuzu dedik. Məsəl birinci məhlul üçün duzluq faizini tapsaq, məhlul özü nə qədərdi? 380 qram. Bunu məxrəcə yazırıq. İçində nə qədər duz var? 88.4-ü. Həmin duzu mərhula bölüb faizə çevirmək üçün 100-ə vuracağıq. İkinci də nə edəlik? Həmin ardıcılıqla 96.6-nı yenə 100-ə vuruq, ödürük 420-yə. Gəlin görək bu ikidən hansı daha çoxdur bu ikisindən. Burda sıfırların birini sərlərdim. 10 68.4-ə böləndə buranda daha doğrusu. 684-dür. 684-ü 38-ə bölsək 38-ə bölsək eee bunu kənarda hesablayıq. 68-i 38-ə böləndə 1 dəfə. Qalıq nə qaldı? 30. 4 də 34. 304-ü 38 38-ə bölsək nədir? 8 dəfə. 8 də 8-in 64, 8 də 3-ün 24, 6 qaldı. Aha, burada qalıqda 0 alındısa, demək ki, artıq tam bölünüb. Deməli, birinci dən aldığımız nəticə nə oldu? 18%. 5. İkinciyi hesablayaq. Burda yenə soruların bir ixtisar gedir. 96.6-nı 10-a vurduqda 966 edir. Həm də də 42-yə bölsək 42-yə bölsək görək hansı nəticə alınır. <coughs> Deməli 966 bölünsün 42. 2 dəfə yerləşir 96-nın içində 42 eləyir 84. Qalıq 12 qalır. 126-nı da 42-yə bölsək 3 dəfə düşür. Ha, deməli, burada da cavabımız nə çıxdı? 23%. Faiz. İndi baxın, hansı məhlulun duzluq faizi daha çoxdur? Əlbəttə ki, ikinciyinin. İkinci, i̇kinci məhlulun duzluq faizi daha çoxdur. Sonra Növbəti sual. 3-cü sualumuz belədir. 280 kq metalın 98 kqı 220 kq metalın isə 88 kqı misdən ibarətdir. Hansı metalda misin faizi daha aşağıdır? Boyaq ki qaydayla yanaşırıq. Yenə 1-ci metalda misin faizini tapmaq üçün 98 yəni misin kütləsi bölünür ümumi metalın kütləsinə. 2-ci səsinə faizə çevirmək üçün 100-ə vururuq. İkinci metaldakı misin faizini tapsaq 88-i bölürük 220-yə, vururuq 100-ə. Gəlin hesablayaq. 88/220-yə bölsək 4 dəfə, 4 də 10-a vursaq 40% edir. Deməli ikinci də misin faizi 40%-dir. 40 980-ı 28-ə bölək. 980-ı 28 bölək 28-ə. 98-də 28 3 dəfə. Yəni 84. 84. Deməli yani bu oldu 3 dəfə. 84. 98-dən 84-ü çıxsaq 14 qalır. 140. 140-ı da 28-ə böləcək 5 edər. Yəni 35% bu oldu. Yenə də ikinci metalda misin faizi daha çoxdur. Sonra növbəti misallara baxaq. 160 qram kakao və 50 qram şəkər tozunu qarışdırdılar. Qarışığın neçə faizini kakao və neçə faizini şəkər tozu təşkil edir? Cəntəpa. Ə, cənn hər bir göstəricini bu maddələrin adlarının qarşısına yazaq. Kakao neçə qram oldu? 160 qram. Şəkər tozu şəkər tozu 50 qram. Bu qarışığın ümumi kütləsi, qarışığın e, qarışığın ümumi kütləsi olacaq bunların cəmi qədər, yəni 210 qram olacaq. İndi qarışığın neçə faizi kakaodur? Kakaonun faizini tapanda faizi. Onun üçün nə edirik? Kakaonun kütləsini, yəni 160-ı bölürük qarışığın ümumi kütləsinə, yəni 210-a. Faizədə çevirmək üçün 100-ə vurur. Burada suları çıxar gedir. 1621-ə bölməliyik. Şəkər tozu mu faizini tapanda? Şəkərin faizi. 350 bölünür 210-a, vurulur 100-ə. Burada da 500-ü bölməliyik. 20-yə. 300-ü birincinə bölək. 160-ı 21-ə bölsək 7 dəfə. 7 dəfə 21-in 147-dir. Qalıq 13 qalır. 130-u 21-ə bölsək 6 dəfə. 6 dəfə 21-in 126, qalıq 4 qala. Deməli oldu 76 tam 21 də 4. Haiz. Nə kakao nun fogazi təxminən 76%-dir. Şəkərin faizini tapsaq, 500-ü 50-ni 21-ə bölsək 2 e, dəfə 42, 80-ni 21-ə bölsək 3 dəfə. 3 dəfə verirəm 1-in eləyir 63, 17 qalxıq. Deməli bu da oldu 23 tam 21-də 17%. Faiz. Bizim də şərhdə bunu soruşur. Kakanın faizi olub təxminən 76%. Çəkilənin hissəsi təxminən 24%ə yaxın olub. Əslində siz cavabın doğruluğuna əmin olmaq üçün bu faiz göstəricilərin toplamasısınız. Həqiqətən bunları toplayanda yekunda cavab 100% alınmalıdır. Çünki burada başqa maddədən danışmır, yalnız iki maddənin qarışığından söhbət gedir. Birinci sual. Məhlulun 40% ni spirt təşkil edir. 280 litr məhlulun tərkibində nə qədər spirt var? Bunu tapmaqdan ötürü ənəmin o 280 litr vurulur 40-a, bölünür 100-ə. Ədədin faizini tapanda nə edir? Ədədi faiz göstəricisi də də vurub 100-ə bölürük. 4/8-in 32 112. Deməli 112 Çü cəmlənin içərisində 112 q litri hansı maddəyimiş? Spirt imiş. Spirt. 6-cı sual. Ariflə Məmmədin arasında mübahisə başladı. Arif deyir ki, 244 q məhlulda təqribi 24 q duz var. Məmməd Arifini səhv etdiyini, məhlulda təqribi 30 q duz olduğunu deyir. Məhlulun duzluğu 12% olarsa, onlardan hansı daha dəqiq nəticə əldə edir? Gəlin o, 244 qram məhlulu var adımıza. Bunun 12% duz olsa, onu buraq 12-yə bölərək 100-ə və beləliklə buradakı duzun miqdarını tapmış olarız. Gəlin buraq. 244-ü buraq 12-yə sütuna. 8 8 4 4 4 2. Bunları toplaysaq 8 12 9 2. 2928 onu da 100-ə bölsək eləyər 29.128 qram. Deməli 200 244 qram məhlulun 12% duz olduğuna görə bu təxminən elə etməli 29.128 qram edir. Daha doğrusu bu dəqiq nəticədir. Şu oğlanın izalət nəticəsi 1 29 alıb. biri 30 alıb. İndi 29-dan 128-i yuvarlaqlaşdırsaq təxmini qiymət kimi neçənə götürməliyik təxmini qiymət? Əlbəttə ki, 29-un 128 -da 29-a -da daha yaxın olduğuna görə əh orifin aldığı nəticə daha dəqiq hesab olunmalıdır. 40 7-ci sual 568 qram təmiz suyu 300 qram tuz qatıldı. Alınan alınan e, məhlulun qatılığı neçə faizdir? Bu qatılıq deyəndə yenə də bu tuzun faizini soruşur. Deməli, tuz nə qədər qatılıb? su nə qədər qatılıb? 300 qram. Sonra təmiz su nə qədərdir su? Şəqil göstəricisi 568 qramdır. Onda məhlulun miqdarı nə qədər olar? Məhlulun miqdarı nə qədər olar? olacaq. Buların cəmi qədər, yəni 868 qram. İndi burada duzluğu tapsaq, qaydamız necə oldu? Duzun kütləsini məhlulun kütləsinə bölüb 100-ə vururuq. Yəni 300-ü 868-ə bölüb 100-ə vurmalıyıq. Bu ədəd 30.000 30000 böləcək 868. Gəl yani cənarda bölək. 30000 bölünsün 868. 30000-in içərisində 868 3 dəfə yerləşir. 3 dəfə 8-in 24, 3 dəfə 6-nın 18, 2 də yadda. 20, 3 dəfə 8-in 24 2 dəyətdə 26. Qalxna qaldı 104-ün 6 9 9-dan 9 çıxın da qalır 3. 196, 1960-ı da 868-ə bölsək bu təxminən 4 dəfə edər. 4 dəfə 8-in 32. 4 dəfə 6 = 24, şüyad da 27. 4 dəfə 8 = 32, 2 də yaddı 34. Qalıq nə qaldı? 8 15-dən 7-sini 8. Burda deməli 1-i götürmüşük, 8. 8-dən də 4-ümü çıxı 4 qaldı. Deməli cavabımız belə oldu. 34 tam. 868də 34. 488 tədur. Ha, hə, bu da təxminən təxminən ə, təxmini desək əgər təxminən 35% edir. Yəni hə, alınan məhlulda duzluq 35%. Füaz. 8-ci məsələ. 8-ci məsələ. 128 litr 15 faizli duz məhluluna 100 litr su əlavə etdilər. Alınan məhlulun qatılığını tap. 128 litr 15 faizli duz məhluluna 100 litr su əlavə etdilər. Gəl görə görək, elə bu 128 litr məhlulda əvvəlcə nə qədər duz var idi? 28-i 15 faizə dediyinə görə 15-ə vurub 100-ə bölürəm. Ə. Bununcaq Bu da bərabərdir. Deməli burada yazaq əvvəlki duzun miqdarı. Əvvəlcə duz. Buqaldığımız bu cavab onu göstərəcək. 128 * 15 = 200. 128 * 15-ə vuranda 5 dəfə 8-in 40, 5 -də 5 -də. -də 1 dəfə 2-nin 10, 4 yazdıq. 4 yazaq bir yaddı. 5 dəfə 1-in -də 5, 1 də yadda 6. 821. Toplasaq 02 91 1920 edir. 1920-də 100-ə böləndə edir 19.2. Ha, deməli məhlulda 28 ml-də 19.2 litr duz var idi. İndi təzədən bura 100 litr su əlavə etsək, bayaq məhlul miqdarı 128 idi. İndi olacaq 228. Çünki o 100-dür su artırır məhlulun həcmini. Qamo tuz yenə də həmin tuz qalır. Çünki əlavə duz əlavə olunmur. Deməli, yeni faiz göstəricisini tapanda yeni məhlulda, yeni məhlulun tuzlu faizini tapanda 19.2-ni 100-ə vurub beləcə 228. -ə. Bu da nə edər? 1920-ni bölürük 128-ə. Gəlin bunu hesablayaq. 1920 bölünsün 128. Ən çoxu beyirəşər təxminən 8 dəfə çox edər. 8 dəfə. 9 dəfə 8 dəfə olsun. 8 x 8-in ünsədə 64 8 və 2in 16, 6 da yadda. 22 2 yadda 8 və 2in 16, 2 də yadda 18. Qalxna qaldı 6. Burda 11-dən 2-sini 9. 96. Deməli 8 tam 228-də 96%. Faiz. Baxın. Buaq məhlulun duzluq faizi nə qədər idi? 15%, faiz. amma indi azalaraq təxminən 8% yəni e, məhlulun qatılığı hal-hazırda 8% olacaq. Şəkilə əsasən, əsasən məsələ qurun və həll edin. Şəkilə əsasən məsələ qurun və həll edin. Ə poğum. Demə su 120-dir. Ona nə qədər spirt tökülüb? 44 ml spirt tökülüb. Məhlulun faizini, spirtin faizini soruşur. Demə şəkildən də gördüyümüz kimi 9-cu misalda spirt nə qədərdir? 44 ml. 44 ml. Su nə qədər? 120. 120. Bu məhlul ikisinin bir yerdə yəni həzminə qədər o qarışığın ümmi məzmi olacaq 120 ilə 44 toplanır, o 164. Biz edirik. Və sual da belədir ki məhlulun faizini soruşur, spirtin faizini soruşur. Onun üçün spirtin həz miqdarı böləcək məhlulun ümmi məhlulun. Yəni 44-ü 164-ə bölüb faizə də çevirmək faiz üçün 100-ə vururuq. Bunu mən ixtisar edib də yaza bilərəm. 44-nı 164-ü ixtisarla isə burada 11 qalar. 4-ə bölsək, burada da qalar 40. Deməli 46. 46 isə 41, 41 al. Deməli 1100-ü, 1100-ü örməliyəm 41-ə. Yəni belə 1141-ə 2 dəfə 41.82 edir. 110-dan 82-ni çıxanda qalacaq qəmayım. Eee 28. 280-ni də 41-ə bölsək 280-ni 41-ə bölsək bu təxminən bu eee 6 dəfə düşür, amma təxminən 7 götürmək olar. Təxmini qiymət nə qədər oldu? 27. Yəni məhlulda duzun faizi və ya da spirtin faizi olacaq 27%. Faiz. Deməli qırlaçı spirt məhlulun nə qədə 30 faizə duz məhluluna 20 faizə duz məhlulu almaq üçün nə qədər su tökülməlidir? Onda 20 faizliyə də məhlum miqdarı artmalıdır, o olacaq 40 + x. 40 + x. Yenə qarşı-qarşıya vururuq. 30-u 40-a hasil edir 1200. 20-ni də vururuq nəyə? 40-a hasil. Bunları bir tərəfə, ona bölsəm sıfırlar gedər. 120 bərabər olur. 2 dəfə 40-ın 80. 2-ni də x-ə vura bilər 2x elə. Oradan da 2x-i tapsaq 120-dən 80-i çıxırıq 40 olur. x özü 20 imiş deməli. Burada da 20 götürsəyə belətmək lazımdır. Növbəti misal. Növbəti misal. də nədir. 300 qram 15 faizdə şəkər məhlulundan neçə qram su buxarlandırmaq lazımdır ki, məhlul 20 faizdə olsun? Ha. İndi bu xop ayaq su əlavə edirdim, indi buxarlandırırıq. Onda 300 qramı 15 faizə gəldirsə Buxarlanın su miqdarını bilmədiyimiz üçün 300-ün üstünə yox, artıq o xarlanın adına görə azalır su. Ona görə bundan x çıxmalıyıq. Buna da uyğun ədəd olacaq 20%. 20%. Və bu bərabərlikdən biz çarpaz vurulunu yazsaq, daha doğrusu qarşı-qarşıya vursaq 300 vurulmuş = 20 vur +3x. Nina hətta da ona bərdəm. 30-u 15-ə vuranda 450 edir. 2-ni 300-ə vuranda 600 - 2x. Deməli, burdan 2x-i tapsaq, 2x = 600-dan 450-ni çıxsa 150 qalar. x özü nə edər? 75. Yəni 75 300 litrinin 75 litri buxarlanmalıdı ki, <laughs> orada uzlu faizi 20% faizli artsın. Vladimirov Sergey. Əgər seçimiyyət tərs mütənasib olanda, oğurun qiymətlər nisbətlərin bərabərləşdirmək lazımdır. Eee, sonra 4-cü sual. 80 qram 2 faizli yod məhluluna nə qədər 5 faizli yod məhlulu əlavə etmək lazımdır ki, məhlul 3 faizli olsun? Mhm. 80 qram 2 faizli yod məhluluna nə qədər yod ferli əlavə etmək lazımdır ki, məhlul 3 faizli olsun? Ümumiyyətlə bax burda belə bir qayda var. Yəni zənan m qram deyək ki, x faizli məhlul götürək n qramda y faizli məhlul götürək. Həmin məhlulları uyğun qayda göstəricilərinə vurub toplayırıq. Bölürük məhlulların ümumi həcminə. Və bu bizə verir qarışığın yekun elə deyək. Yekun ə, alınan məhluldakı deyək ki, qatılıq faizini. Bax biz də fikir verəsizsəgə bu misalda Yekun qarışığın, yekun məhlulun qatılığı vacib 3% olub. Buna görə Z-in yerinə bu yekun qiymətdir də, yəni o 3, 3% qoyuram. M 80-dir, 80-a uyğun qiymət 2-dir. Orazoq 80 x or 2 üstə gəl. 5%-nin miqdarını bilmirəm, ona bir n demişəm. N vurax 5%. Yəni M ilə N-in cəmi M 80-dir, N-i də bilmirəm. Başlanıq bunu tənasübün qrau açırıq. Onda 3 qolların ikisinə də vururuq. O 240 üstə gəl 3-ün bərabər 82-yə vuranda 160 üstə gəl 5-in. İndi bu 160-ı 240-ın yanına keçiririk. 3-ün də bərabərləyin sağ tərəfinə keçsək, onda nə qalır? 240-dan 160-ı çıxanda 80, 5-əndən 3-ü çıxanda nə qalır? 2. Bundan da n-i tapıram ki, n 40 imiş. Deməli 5%li o tökəcəyimiz o 2%li ilə 5%-nin ki, qarışdırmamışıq. Həmin o 5%li məhlulun ümumi miqdarı nə isə qram olmalıdır? 40 qram olmalıdır. Sonra o, bu düsturu yadımıza saxlayırıq. Bu düsturu yadımıza saxla. Yəni 2 Katılıq faizi müxtəlif olan məhlulları qarışdırdıqda yekun məhlulun katılq faizini biz bu ifadə vasitəsilə tapa bilərik. Məsələn 5-ci misalda da yenə bu düsturdan istifadə edirik. Yenə yekun faizi soruşulur artıq. Onun üçün 30-u 20-yə vururuq. 3 də 20-ni 30-a vururuq. Və bölürük bunların ümumi məhlulların həcmini. 30 ilə 20 litr varsa, bunlar toplanar da belə deyək. 50 litr olar. Hə, burdan alıram ki, 600 620 1200 sürətdə alınır. 50 məxrajdan alınır. 120-ni də 5-ə bölsək, deməli edər 24%. Faiz. Yəni bu qarışığın yekun qatılıq faizi 24% olsun. Çölə. 6-cı misal. 6-cı misalda. Şəkildə birə əsasən məsələ qurun və həll edin. Ə şəkildə yenə yəni, bu spirtə aiddir. 50%li 12 litr spirtdir məhluldur. 40%-li 22 litrdir bulları deyir qarışdırsaq üstsə. Qarışığın ümumi həcmi və yəqin alınan məhlulun qatılıq faizi deyir nə qədər olar. Dədim cümləni belə də kimi yazmaq olar. İndi gəl onun həllini göstərək. Yenə bizdən əlavə izləyətə soruşur. Onda belə ocuq. 12 vur 50 gəl, 40 olar. 22. Burada bunların ümumi həcmi, yəni 12 ilə 22-ni cəmləyir 34. Vuraq 100. Daha sonra burada elə birbaşa faizin özü alınır, 100-ə vurmaq lazımdır. 12-ni ədədə vursaq, 12-ni 5-ə vurduqda 60 edir, 600. 40 22-yə vursaq, edər 880. 234 600 ilə 880-in cəmi eləyir 1480. 1480-i 34-ə bölsək görək nə alınacaq. 148-in içində 34 yerə şə? E, Nədirsə də fəhm. 4 dəfə 3-ü 12. 4 dəfə yazsaq 4 dəfə 34-ün eləyər 136, 148-dən 136-sini çıxaraq. 12 Ənçı qalar. 120-ni 34-ə bölsək, 120-nin içində 34 3 dəfə. 3 dəfə 34-ün eləyər 102. Deməli burada qalacaq. 148 - 34 = 118. Bu tapdığımız nə oldu? Onda qısarlaşək. Burda var 17-də neçə 9. 43/17-də 9 da təxminən 44 edir. 44% bu qarışığın yekun yekun qatılıq faizi olacaq, amma bunun qarışığın ümumi həcmi nə qədərdir? Sualın yerinə nə durmalıdı? 12 ilə 22-nin cəmi nədir? 34. Yetirdi bunun ümumi həcmi. Sora 7-ci sual. 7-ci sual. Normalizm <laughs> davamı. Axırıq. 500 qram 40% spirt məhlulundan nə qədər su buxarlandırmaq lazımdır ki, 50% spirt məhlulu alınsın? 50%li spirt məhlulu alınsın. Tam 500 qramlıqda məhlula uyğun isbitin faiz göstəririsiz. 40%dir. Nə qədər çox xallandımaq istəsəydi, de, məndə bu 500-dən o çıxmalı idi, ta? 500 - x. Buna və faiz göstəririsə isə 50% olmalı. İndi burdan, yəni bunlar tərs mütənasib olduğuna görə məhlum miqdarı artanda qatılıq faizi aşağı düşdüyünə görə bunlar qarşı-qarşıya vurulmalıdı. Yəni 540 vur Vırıq, 50 qırxla bərabərləşdirək 50 vur 500 - x Hər tərəfə bölsən burdana qaldı 10 10-nu 40-a vursaq 400 Burdana qaldı 500 - x Burdan da x-i tapsaq x, x nə çəkədir 100 edər Deməli 500 litrin 100 litrini qarlandırmaq lazımdır çünki o 50%-in məhlulu çevurs 8-ci sual. 4-cü sualda. Görürsüz şərtinə deyir. 70% yod məhlulunun üzərinə bu məhluldan 60 qram az 45% yod məhlulu əlavə etdilər. 65% 100 qram yod məhlulu alındı. 70% məhlulun kütləsinə əlavə edir. Ə üçtəsini nə qədər daha doğrusu? 8-ci sualdır, şolo. Bu 70%-nin nə olsun, kütləsini bilmirik. Ona görə buna bir nə deyək? X deyək. Lapşisi zəng qarşısında yazaq. X şey. Ə 45%-nin miqdarı isədir işə bu, bu məhluldan deyir 60 qramı. Onda bunun da miqdarı olacaq x - 60. Və yalnız bu qarışıqdır, yekun qarışığın belə deyək də yekun faiz göstəricisi 65% faiz olacaq. Bu qarışdıranda. Bu 65% nə qədər məhluldan 100 qramlıq yod məhlulu. Deməli bu ikisinin toplam cəmi neçəni verməlidir? Gir, XX2X, 60, 100 qram götürürəm mən. Gəlin toplayaq. Xx 2x + 60 = 100. 3x = 160-a. Deməli x də nəyə bərabərdir? 80-a. Deməli 70%-dən 80 qram götürülür. Daha doğrusu 80 qram götürülür. Ə, digərinin isə 80-dən 60-a çıxsa nə qalar? 20 qram götür. Bizdən də deyir 70%-ndən deyir nə qədər götürülmüşdü, neçə qram götürülmüşdü? Qafasını soruşur. Cavabımız 80 qram olacaq. Sonra tərkibində 10%-ni və tərkibində 30%li və 10%li spirt olan iki növ məhlulu qarışdıraraq tərkibində 15% spirt olan 600 qram məhlul aldılar. 30 və 10%li məhlulun hər birindən neçə qram götürməlidirl? Mhm. Bunun üçün Bunun üçün. Başqa düsturumuzu yazımıza saldaq. Dediq Z bərabərdir 100% yəni, də dəymişdi. m vura x faiz / n vura y faiz. Belə, bu qarışıqlarçı qarışdırdığımız məlulların indi kütlələr cəm. Baxın, <laughs> m n bu 30%-li və 10%-li məlulu kütlələridir. Niçənin yerinə qoy? Budur qarışığın yekun faizini verib. 15 var. Buna görə bura yazıram 15% bərabər ə 30m m-ə 30 təyin olaraq n bölək m n cəmi. Və buradan bu tənasüb qaydəsi ilə çarpaz vursaq indi 15m üstə gəlir 15n bərabərdir 30m üstə gəlir 10n. Burda m-ləri bir tərəfə, n-ləri bir tərəfə keçsək 15n-dən 10n çıxılanda burada qalır 5n. 30m-dən 15m çıxılanda qalır 15m. Ətrafı 5-ə bölsə n bərabərdir 3m edir. Digər tərəfdən də, digər tərəfdən də bu qarışığın deyir yekun yekun qarışıqçı var. Bunun ümumi kütlasını verib 600 qram. Yəni m ilə n-in cəmi nə qədər olmalıdır? 600. Gətirib n-in yerinə 3m yazsa, oza 2m + 3m = 600-ə. Burdan aldım ki, 4m 600 ise M özü neçeymiş? 150 imiş. Yani M 150 ise M'de 450 gram olacak.